Müharibələr, dağıntılar, insan ölümü, faciələrlə müşayiət olunur. Lakin doğma torpaq, vətən uğrunda canını fəda edərək şəhidlik zirvəsinə yüksəlmək, öz adını xalqın tarixi yaddaşına həkk etmək, vətən, dövlət və xalq qarşısında öz borcunu sona dək ödəmək, qəhrəmanlıq nümunəsi yaratmaq, milyonlarla insanın sevgisini, rəğbətini qazanmaq deməkdir. İkinci Qarabağ müharibəsində qələbə həm də Azərbaycan ordusunun, əsgər və zabitlərimizin şücaəti, qorxmazlığı, peşəkarlığı, böyük vətən sevgisi hesabına əldə olundu. 30 ildir xalqımızın həsrətində olduğu torpaqlara, hər bir şəhərə, qəsəbəyə, kəndə şanlı bayrağımızı sansmaq hər bir əsgər və zabitimizin ən böyük arzusu oldu. Qarabağlı başkomanda, siz rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Qarabağlı başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Həbsçilərimiz bu yolda canlarını belə əsirgəmədilər. Əsil qəhrəmanlıq nümayiş etdirdilər. Ekspertlərin qənaətinə görə mürəkkəb coğrafi şəraitdə, reliefdə müharibə həmişə böyük itkilərə səbəb olur. Dağlıq ərazi müdafiədə olan tərəfə əlavə üstünlüklər yaradır, onun imkanlarını genişləndirir. Dağlıq Qarabağın bir çox əraziləri müdafiə üçün ideal şəraitə malik olduğuna görə ordumuz üçün əlavə çətinliklər qaçılmaz olub. Azərbaycan 44 günlük vətən müharibəsində zəfər qazanmış və bu döyüşlər zamanı xalq iqtidar birliyi, Azərbaycan ordusunun gücü və hazırlığı, Ali Başkomandanın sərkərdar məharəti, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin siyasi arenada müdrikliyidir. Hələ bu döyüşlər haqqında çoxlu təhqiqatlar aparılacaq. NATO-nun baş qərargah rəisi Azərbaycanda gedən döyüşləri haqqında deyərək, bu döyüşləri 21-ci əsrin tələblərinə cavab verən döyüşlər hesablamışdır. Və demişdi ki, biz bunu hələ özümüzə bir təcrübə kimi götürməliyik. Azərbaycan ordusu bu döyüşlərdə həm silah gücünü, həm öz döyüş qabiliyyətini, qəhrəmanlığını, peşəkarlığını göstərə bilmişdir. Və mən deyərdim ki, çoxsaylı hərbi analitiklərin verdiyi qiymətə görə Azərbaycanın bu döyüşlərdə 20 minə qədər itkisi olacağı haqqında proqnozlaşmışdır. Və mən deyərdim ki, üstəlik də hava şəraitinin sərt olunması, dağlıq, meşəlik, kəskin relief olması da üstünə gəlsə, əlbəttə bu itkilər çox da ola bilərdir. Azərbaycan ordusunun məharəti də ondan ibarətdir ki, Azərbaycan ordusu məhz stereotip müharibə üsulunu demək olar ki, buna cavab olaraq və bu üsulu müasirliyi ilə seçilən müasir silah və texnikanın gücünə, şəxsi heyətin peşəkarlıq gücünə bu müharibəsini aparmışdır. Bu müharibə zamanı itkilər minimum şəkildə olmuşdur və buna da əsas səbəb əlbəttə Azərbaycan Respublika Silahlı Qüvvələrin Ali Başkomandanı ümumi rəhbərliyi altında Azərbaycan ordusunun məhz bəzən standartdan kənar istiqamətləri, prioritet istiqamətləri müəyyənləşdirməkdir. Ermənistan uzun illər işğal altında saxladığı ərazilərdə müdafiə sədləri qurub, istehkamlar tikib. Hərbi ekspertlər bildirirlər ki, müdafiə sədləri müasir texnologiyalara uyğun hazırlanıb və qarşı tərəfə maksimum itki vermək məqsədi güdüb. Azad olunan Ağdam, Füzuli rayonlarında istehkamların vizual müşahidəsi bu sistemin yaradılmasına uzun illər və böyük məbləğdə vəsait sərf edildiyini aydın göstərir. Mütəxəssislər bildirirlər ki, bu tipli hərbi əməliyyatlarda hücumda olan tərəfin həm texnika, həm də canlı qüvvə baxımından
böyük itkilər verməsi mütləq şərtdir. Təsadüfü deyil ki, ayrı-ayrı vaxtlarda düşmənin müdafiə səddini yararaq torpaqların işğaldan azad olunması məqsədi ilə həyata keçirilən əməliyyatlar zamanı Azərbaycan tərəfinin canlı qüvvədə 15 min, hətta 20 min nəfər itki verəcəyi proqnozlaşdırılırdı. Birinci Qarabağ müharibəsi və ümumiyyətlə dünya təcrübəsi bu tipli münaqişələrdə böyük insan itkisinin olduğunu təsdiq edir. Təsdiq olunmamış hesablamalara görə birinci Qarabağ müharibəsində Dağlıq Qarabağ uğrunda döyüşlərdə 15-20 min insan həlak olub. SSRİ-nin Əfqanistana təcavüzü, Amerika Birləşmiş Ştatları Vietnam müharibəsi, NATO qüvvələrinin Əfqanistan və İraqda, Rusiyanın Çeçenistanda antiterror əməliyyatları və digər müharibələrin təcrübəsi də böyük sayda insan itkisinin olacağını deməyə əsas yaradırdı. Həmçinin hərbi əməliyyatların intensivliyi və 44 gün ərzində ərazilərimizin işğaldan azad edilməsi amili də nəzərə alınmalıdır. Təcrübəyə əsasən demək olar ki, qarşıya qoyulan vəzifələrin belə qısa müddət ərzində icrası əlavə itkilərsiz mümkün olmur. Lakin Azərbaycan ordusunun peşəkarlığı, düzgün strategiya və taktikanın tətbiq edilməsi, müasir silah-sursat, hərbi texnika və texnologiyalardan geniş istifadə olunması, ən əsası hərb tarixində ilk dəfə yeni döyüş standartlarının tətbiqi hesabına Azərbaycan öz itkilərini tam minimallaşdıra bildi. Ekspertlər hesab edirlər ki, Azərbaycan ən mürəkkəb şəraitdə uğurlu əməliyyat apararaq müharibədən minimum itkilərlə çıxmağın da nümunəsini ortaya qoyub. Ümumiyyətlə, müharibə gedəndə bir neçə məsələni ciddi nəzərə almaq lazımdır. Bu taktikadır, əməliyyat bacarığıdır. Eyni zamanda nəyin bahasına olur olsun döyüşün udulmasıdır. Bu bacarıq deyəndə bu bir balaca bir müharibənin udulmasıdır. Strategiya ümumiyyətlə böyük müharibənin udulmasıdır. Bu problemlərin hamısının həllində düşünürəm ki, Azərbaycan hər üç istiqamətdə çox ciddi bir döyüş apardı və bu hər üç istiqamətdə irəlidə oldu. Yəni, dünyada ümumiyyətlə gedən müharibələrlə bağlı belə söhbətlər, belə sözlər var ki, birbaşa biləndə ki, orada çox ciddi istehkam var, onu partlatmaq və yaxud onu ələ keçirmək əsas məqam deyil. Bunu necə ələ keçirmək, hansı istiqamətdən buna gəlmək və yaxud o yumşaq yerləri, eyni zamanda zəif yerləri, zəif bəndləri necə ələ keçirmək, düşünürəm ki, Azərbaycan ordusu həm Şuşa döyüşlərində, ümumiyyətlə bütün döyüşlərdə bu cinahların nədən ibarət olduğunu, zəif yerin necə olduğunu, strategiyanın nə olduğunu, taktikanın nə olduğunu və döyüş bacarığının nə olduğunu yüksək səviyyədə göstərdi. Əsas məsələ ondan ibarət ki, daimi deyirlər ki, hücum edən tərəf itkini daha çox verməlidir. Lakin Azərbaycan ordusu elə döyüş apardı ki, hücum edən tərəf olmasına baxmayaraq, o ciddi istehkamları öz bacarığı ilə keçdi. Təsəvvür edin, həm quru qoşunlarından, eyni zamanda hava müdafiəsindən istifadə edərək, müasir texnologiyaya uyğun olaraq, müasir texnikadan istifadə edən Azərbaycan ordusu bu hücumun ərəfəsində hücum edərək, az itki verərək demək olar ki, düşmənə qalib gəldi. Ümumiyyətlə, bütün ekspertlər də bunu dəyərləndirirdi. Yəni, bugün Azərbaycan ordusunun həqiqətən birinci əllilikdə olması adı özünü bir daha sübut edir. Yəni, müxtəlif dövlətlərin orduları var, say tərkibinə görə böyük, eyni zamanda texnikadan istifadə edən, müasir texnologiyalarla silahlanmış ordular var, silahlarla silahlanmış ordular var. Lakin bunlar hər hansı bir döyüş praktikası yoxdur. Azərbaycan demək olar ki, son 30 ildə öz döyüş praktikasını keçə-keçə, onu mükəmməlləşdirə, eyni zamanda yeni texnikanı təlimlərdə özü üçün öyrəndiyinə görə yeni bir kadr potensialının, müasir milli kadr potensialının yetişdirməsi məsələsi çox mühüm məsələ idi. Və buna biz nail olduq. Bugün müharibədə 200 min əsgər və zabitinin həlak olduğunu iddia edən Ermənistan hökumətinin növbəti dəfə öz ictimaiyyətini aldatdığı aydın görünür. Hərbi əməliyyatlarda dronların istifadəsi zamanı yüzlərlə düşmən texnikasının sıradan çıxarıldığı, qrup halında şəxsiyyətin məhv edildiyinə dair çoxsaylı kadrlar var. Təkcə bu kadrların təhlili, habelə kadrlara düşməmiş çoxsaylı əməliyyatlar zamanı düşmənin böyük itkilər verdiyi aydın göstərir ki, Ermənistanın itkiləri ən azı 10 min nəfərə yaxındır. Digər tərəfdən Ermənistan hökuməti yalnız Dağlıq Qarabağda və Azərbaycanın işğal olunmuş digər ərazilərində xidmət edən Ermənistan vətəndaşı olan hərbçiləri nəzərə alır. Lakin Dağlıq Qarabağ erməniləri və xaricdən gələn çoxsaylı muzlular məsələsinə toxunulmur,
onlar hesablanmır. Hər bir müharibədə itkin düşən şəxslər olur. Azərbaycan ordusu dağlıq ərazilərdə dərin meşəliklərdə əməliyyatlar aparıb, zabit və əsgərlərimiz şiddətli döyüşlərdə iştirak ediblər. Bir sıra hallarda həlak olmuş həbsçilərimizi mürəkkəb coğrafi şəraitə malik ərazilərdən çıxartmaq mümkün olmayıb. Həmin şəxslərin axtarılaraq tapılması zaman tələb edir. Digər tərəfdən, Birinci Qarabağ müharibəsindən də ermənilərin xüsusi qəddarlığı, əsir götürülmüş, həlak olmuş vətəndaşlarımız və hərbçilərimizlə vəhşi davranışları onu deməyə əsas verir ki, bəzi hallarda həlak olmuş hərbçilərimizin taliyyə haqqında məlumat əldə etmək mürəkkəb proses olacaq. Birinci Qarabağ müharibəsi təcrübəsi göstərir ki, Azərbaycan dövləti şəhidlərimizin xatirəsini həmişə uza tutur. Onların adları əbədiləşdirilir. Ailələrinə bütün lazımi yardımlar göstərilir. Şəhid ailələrinin maddi təminat, mənzil məişət problemlərinin həlli ilə bağlı bütün zəruri tədbirlər həyata keçirilir.